Hoş geldin Bakşaliyeva, hayat yoldaşı, doğuşun sosyal şebeke hesabına bakarken bir kızın ona yazdığı mesajları görüp ilk az milli aza istinaden haber verir ki, bu barədə her şey daxilin aparıcısı Tarix Əliyev efirdə məlumat verib. Doğuşun 2 milyon izləyicisi olan Instagram səhifəsi var. Xoşqədəm Hidayət qızı onun parolunu bilir və istədiyi zaman girib ora baxa bilir. Hətta bir qız doğuşa yazılmış. Xoşqədəm ona yazıb ki, səni elə itirərəm ki, heç özüm də tapa bilmərəm ha, bunu bil, ona görə bir də yazma.